Değerli izleyicilerim, her vaxtınız xeyir. Bugün sizinle salep nedir? O barədə danışacağıq. Bir izleyicimin mənə verdiği sualı cevablandırmak istəyirəm. Bu suala iki cür cevap vermək olar. Salep, masanın üstünde gördüğünüz südlü içecektir. Sütdə dəmlənmiş salepdir. Salep özü isə orkid çiçeklerinin, yəni orkideya dediğimiz çiçeklerin oprus çiçeğinin köküdür. Bir çiçeğin kökünden hazırlanır. İndi ətraflı o barədə danışacağım ve salep'in faydalarından haberdar edeceğim sizi. Salep bir orkide növünün kökünden hazırlanır. Çiçeğin adını da elə salep deyirlər Türkiye'de. Lakin onun adı ofruzdur. Ofruz tanıdınız yəqin ki bizim xarı bülbüldür. Xarı bülbül dediğimiz çiçek elə eyni salep'dir. Bir ailədəndirlər. Kökləri de eynidir, çiçekleri de eynidir. Ofruz ailəsinin çiçekleri de birbirinden fərqlənir. Yarpaqları ve boyu birbirinden fərqlənməyinə baxmayaraq kökləri hamısında eynidir ve ona göre de bu köklərdən istifadə olunur. 1 kilo salep tozu, salep unu almaq üçün bu köklərdən 1000'den 4000'e kadar lazımdır. Büyük kiçikliğine elbette ki aslı olarak. Onları torpaqdan çıxardandan sonra yaxşıca qurudurlar ve un kimi üyüdürlər. Daha sonra bundan istifadə olunur. Gördüyünüz gibi bu artık qurudulmuş halıdır. En irisi yumurta boyda olur, ondan irisi olmur. Nesli tükenme üzere olan bu bitkini Türkiye'de seralarda, yani parniklerde yetiştirirler ve istehsalata tekçe o hisse gelir. Tabiatta olan ofruzlara ise hiç kim narahatçılık vermir. Salep içkisinin yaşı çoxdur. 16. əsrdən Yunanistan'dan başlayarak 16-17. əsrlərdə Yunanistan, 17-18. əsrdə İngiltere, daha sonra isə Avropaya yayılmış bir içkidir və həm sağlamlıq üçün, həm tonus qaldırmaq üçün istifadə olunan bir içkidir. Əvvəllər sütsüz, daha sonra isə Türkiyə, İran ve Arap ülkelerinde ise sütle hazırlanan içeceğidir. Çay ve kahveden evvel dünyaya gelmiş salep'i pişirmeye başlaya göre onu nece hazırlayırlar. Her porsiyon için bir fincan süt götürülür. Bu 150 ml veya 200 ml olabilir. Yarım çay kaşığı salep, 1-2 çay kaşığı şeker tozu ve bir çay kaşığı nişasta əlavə edib yaxşıca qarışdırırıq. Burada bir şeye dikkat yetirmek lazımdır. Nişasta, qarğıdalı nişastasıdırsa dolu bir çay kaşığı. Yox, əgər buğda nişastasıdırsa çay kaşığının üstünü silerek veya yarım çay kaşığı nişasta götürüp işlədə bilərsiniz. Ve başından ayrılmadan, kaynara düşəndən sonra veya kaynayana kadar başından ayrılmadan 5 dakika pişiririk. 5 dakika pişirdikdən sonra 1 dakika qırağa qoyursunuz ve daha sonra fincana əlavə edə bilərsiniz. İndi faydalarından danışaq. Görək ki, üzerine darçın veya qoz əlavə edə bilərsiniz. İndi isə faydalarından danışaq. Bu içkidən adətən qış aylarında istifadə olunur. Çünki bədəni yaxşıca qızışdırır, soyuğa qarşı elə bil ki müdafiə eləyir. Əgər sizə soyuq dəyibsə, öskürəyiniz varsa, sinənizdə bəlğəm varsa, onu təmizləyir, öskürəyi kəsir. Bədəni gücləndirir, immuniteti artırır. İshal halı varsa, ishalın qarşısını alır. Bu tozun tərkibində quercetin, polifenollar, flavonoidlər, antioksidantlarla zəngindir və dəmir də tərkibində kifayət qədərdir. Ona görə insan vücudu üçün ən xeyirli bir maddə kimi istifadə olunur. Lakin əlbəttə hər şeyi qaydasında, qədərində istifadə etmək lazımdır. Artıq bizim salebimiz hazırdır. O istihalda bu cürə duru olur. Biraz bir dəqiqə qaldıqdan sonra isə elə bil ki puding kimi özünü yığır, lakin puding kimi bərk olmur, daha boş halda olur. Üzərinə darçın, qoz xırdası əlavə edib nuşucanlıqla yiyə bilərsiniz. Bugünlük məndən bu qədər. Video xoşunuz gəldisə like edin. Mindəyəcən kanala abunə olmamışsa abunə olun. Zəng işarəsini basın. Gələn videolarda görüşmək üzrə. Sağ olun, sağlıqla qalın. Hələlik isə xudafiz.